Bəli, bu gün çox sevincliyəm, çünki Tariq Asmamadov artıq azadlığına qovuşdu, artıq azadlıqdadır. Və bu uğurda bizə köməkliyi eləyən, köməkliyi göstərən hər bir kəsə minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Bütün bizə dəstək olan hər bir kəsə təşəkkürümüzü, minnətdarlığımızı bildirirəm. Bildiyiniz kimi, Tariq Asmamadov 2 gün idi ki, artıq Göyçaydə saxlanılmışdı. Göyçə polis idarəsində saxlanılmışdı və onun həbs qərarı bizi çox qorxudurdu. 2 günlük mübarizəmizdən sonra axır ki, o öz azadlığına qovuşdu. İnşallah bizim bu sevincimiz digər siyasi məhbuslar ailələrinə də qismət olar, nəsib olar. Mən artıq heç nə deyə bilmirəm. Yəni, çox həyəcanlıyam. Yəni, bu sevinci, bu hissləri bütün siyasi məhbus ailələrinə, günahsız həbs həyatı yaşayan insanlara arz edirəm. Bu mübarizədə bizə dəstək olan, təkrar deyirəm, bütün hər bir kəsə minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Çox sağ olun, Kanal 13. Mən sevincimi ilk sizdən paylaşdım. Təşəkkür edirəm.